Neynəyim ürəyim sözümə baxmır. Düşürər addımda o da ürəyim. Sənsiz gecələr də yata bilmirəm. Ya başım ağrıyır, ya da ürəyim. Adama deyərlər sevməyəcəydin. Bəs niyə yuxuma zəhər qatırdın? Mən gecə rahatlıq tapmırdım sənsiz. Sən rahat yerində rahat yatırdın. Adama deyərlər düşünürdünsə, niyə düşünmədin gedəndə məni? Bu haqda bir dəfə düşünməmişsən, belə düşüncəsiz bilməzdim səni.